Deməli, metroya gəlmişik və bilet alaq. Metro. Mağazada bax. Proqramı var, deyir hara getmək istəyirsən, yüklüyüsən metronun proqramı, hara istəyirsən rahat gedirsən, deyir. The final destination of this train is Expo 2020. The next station is Max. المحطة القادمة هي ماكس. The next station is Max. جينا بس استانس بيلاقا. المحطة الأخيرة لهذا القطار هي إكسبو 2020. المحطة القادمة هي المركز التجاري العالمي. The final destination of this train is Expo 2020. The next station is World Trade Center. المركز التجاري العالمي. The next station is World Trade Center. 2020. المحطة القادمة هي أبراج الإمارات. The final destination of this train is Expo 2020. The next station is Emirates Tower. المحطة القادمة هي أبراج الإمارات. The next station is Emirates Towers. دمالي جدري أقوى فاركا o video çəkində deyirəm. Hara gedirik? Aquaparka gedirik. Amma metrolar fərqli-fərqlidir. Yəni metro içindən başqa bir metroya gedirik. Deməli keçmişik Portağal nə idi? Keçmişik Narıncı Zolaqlı metroya. Oradan gedəcəyik indi. Burada. Aqua Park'a getmək üçün. Aha.
700 da sıfır. 700? Ay, söyle götürürüz, ben tek gedirəm. Kaç tane verir? India, lav. Axır ki, gedə biləcəyik. Atlantika. Gelmişik Agua Park'a. Bura o kadar güzeldi. Hala girmemişik. Çok güzeldi ve yaxşı ki gelmişik. Dediklerimden biri. Atel'e girmişik. Atel'den giriş var. Atıldı. Ne
Ayken, yanmamak için eləyirlər. Ay bacı, bunlar zaten qaradılar da. Geyimlərə baxın, çimərlik geyimləri. Bura çıxanda girəlim. Nə olar? Burada bir dənə sənə, kitab elə. Az elə bir Dubai'dayıq, imam haqqı. Girəyim suya. Hələ ki, gəlib aquaparka çatmamışıq, amma buralar möhtəşəm. Möhtəşəm. Yaxşı qolluq verirlər, amma yaxşı. Möhtəşəm. Mən sizi telefonlarınızı saxlayaram. Siz girərsiniz. Sonra da sən tək girərsin. Sən olsa yatasın, deyir. Mən səni tək qoya bilmərəm. Mən sənlə qalacam. Yeah.
Gedirik Frem Tower. Axırı ora gedirik. Çərçivə olan yerə gedirik. Ora gedəcəyik və orada bilet alıb baxacaq. Gedirik. Mən belə qarala bilmədim. Belə qaralmaq istəyirdim. Bunlar kimi qaralmaq istəyirdim. London? She's originally Cameroonian. Oy, sevindi ya, sevindi. Sevindi. Oo, ha. İşte. Ah. Bak, bak, bak. Cəmaət pul qazanmaq üçün. Nələr yaradır, ha, qurbanım, nələr yaradır. Bax, bu nədir ki, bunu düzəldib, yəni ki, köhnə duba ilə təzə duba ayıran bir çərçivədir. Bu tərəf köhnə dubaydı, bu tərəf yeni dubaydı. Biletin biri təxmini 52 dirhəm idi. 52 dirhəm 20 manat olmalıdır bir nəfər üçün. Artıq 3-cü gündür Dubaydayıq. Mən belə isti görməmişdim. Hayır, səkir ki, tam o şəhərin içində görsənsən, ha. Burada da fotoğraf. Sən təxminən nəyə?
بشرح لك من دراستك. شوفي يا مرحبا يا مرحبا الساعة يا مرحبا وسهلا حياكم الله حياكم الله. Bu çerçevenin bir tarafı köhne Dubai'dir. Diğer tarafı ise yeni Dubai'dir. Şimdi yeni Dubai'ye bakalım. Üçüncü mertebede hiç bilmiyorum. Seni
yaparım. Sadece kreatif fikrim davrıldı. Ya. Taraftan başladı. Kek bak işte kek. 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 Avoid confusion, put down the mobile, please. No. And this is my Sebastian Davis.